Rüşvətxanadan zalim imamla danışır. Çəkəndədir. Çəkirsiniz. Deməli, xanımlar, Molla da düşdü. sizə belə qəşəng nabuk üst geyimləri gətirmişəm. Yəni hissələri gördüyünüz kimi qızlar mexli bir modeldir. 3 rəngdən ibarətdir. Qiyməti həqiqətən də endirimdədir xanımlar. 21 manatdır mağazamızda. Yaxınlaşıb görün, düz dedim? Bəli, 21 manatdır qızlar. Rəngini də görürsüz. Arxa vitrinlər qızlar doludur. Baxın 19 manat 90 qəpiyə belə bir model sizə təqdim etmək istəyirəm. 21 manata qızlar Tigrovu içərisində təqdim etmək istəyirəm. Bax belə tedilidir qızlar. Bax bunun da rəngləri var. Sonra burada qızlar 28 manata cinsləri təqdim etmək istəyirəm. Sizə içərilərini də belə göstərim. Bu da bütün rəngləri ilə gətirmişik. Belə bir model qızlar 21 manata. Bu mənim elə üzərimdə olan modellərdir. Nəsə qızlar bir sözlə mağazamıza çox qəşəng üst geyimlərimiz gəlib. Əgər siz də əldə etmək istəyirsinizsə buyurub yaxınlaşa bilərsiniz.